Hamiye salam dostlar, kanalıma ve videoma hoş geldiniz. Gördüğünüz gibi yeni bir video ile karşınızdayım. Bugün sizlerle birlikte dostlar dondurmaları qatışdırıb yiyeceğim dostlar. Həqiqətən də çok maraqlı video olacak. Görürsünüz bir növ çeşit dondurmamız var ve o dondurmaları boşqabın içinde qatışdıraraq maya halına getirerek onları yemeye çalışacağım. Görün müxtəlif cür dondurmalardan dadı necə çıxacaq. Həqiqətən də məncə dostlar bu hissim bunu çəkməyib Azərbaycanda içdi. Bu video bir like edin və gözəl kommentdə şərhinizi yazmanı unutmayın. Vaxt itirmədən video keçmək istəyirəm dostlar. Altda çıxan 2 Instagram səhifəmi də takip eləməyi unutmayın. Zəhmət olmasa. İndi isə videomuza keçək dostlar. İndi isə dondurmaları sizə göstərirəm. Dostlar gördüyünüz kimi yəni bir növ çeşit dondurma baxın. Bir çox dondurmamız var da dondurmaları indi açacağım, bir-bir satılacağım. Kənara qoyurum bu. İndi isə dostlar, baxın. Birinci dostlar, belə bir dondurmamız var, gördüyünüz kimi. Bakılı qız. Baxın dostlar, bakılı qız. Yəni dondurma çox gözəl dondurmadır, həqiqətən yediyim bir dondurmadır. Qiyməti 50 qəpikdir dostlar. Yəni çox yaxşıdır, həqiqətən çox yaxşı dad verir, çox sütlüdür. Yəni yemişəm, bunu qoyuruq kənara. Ondan sonra ikinci dondurmamız dostlar, amı gündəlik aldığı dondurma 20 qəpik, Iceland gördüyünüz kimi 20 qəpikli bir dondurma. Hamısını fərqli fərqli almışam ki dostlar, fərqli dad gəlsin, gördüyünüz kimi 20 qəpikli dondurma. Üçüncü dondurmamız isə dostlar Eskimo, gördüyünüz kimi Eskimo dondurmasıdır. Bunun da qiyməti dostlar 40 qəpikdir. Baxın gördüyünüz kimi, bunu da qoyuruq kənara. Dördüncü dondurmamız dostlar, bundan yeməmişəm, bu da yeniyandı, Yolçka, gördüyünüz kimi, bak belə, belə bir dondurmamız var, bunda qiyməti 40 qəpikdir, yəni bundan yeməmişəm, 2 dəfə yiyəcəm, ama yerdə qalanlarından hamısından yemişəm, gördüyünüz kimi, Yolçka, bunu da qoyuruq kənara. Beşinci dondurmamız isə hamının aldığı və bəyəndiyi dondurmalardan biridir, baxın. Bu da Iceland'dir dostlar, bunun da qiyməti 30 qəpikdir, pandalı. Gördüyünüz kimi, baxın, belə bir dondurmamız var. Yəni burada 5 növ çeşit dondurmamız var dostlar. İndi isə bizə lazım olan ləvazimatları sizə göstərəcəm. Bunları qoyuruq kənara, baxın belə, qoyuruq kənara. Və bizə lazım olan ləvazimat bir qaşıq və bir belə boş qap. Gördüyünüz kimi. İndi isə dostlar, gözəl bir video gəlir indi sizlərə, görün hamısından qatışdıracağım və bunu maya halına gətirərək yeməyə çalışacağım, görün necə bir dad gələcək, hamısından biraz-biraz alıb burada qatışdıracağım dostlar. Altda çıxan 2 Instagram səhifəmi izləməyi unutmayın, bir də ki bu videoya bir gözəl like yapışdıra bilərsiniz, gözəl kommentdə şərh yazın hansı tərzə videolar görmək istəyirsiniz. İndi isə dostlar bir-bir atıram. Birinci 20 qəpikli dondurmadan başlamaq. Dondurmamız əriyib dostlar biraz, baxın, gördüyünüz kimi. İndi isə dostlar, baxın, bununla, bu qaşıqla biraz qurduğunu alacaq. Baxın belə. Qoydum bura. Baxın. Qabını biraz-biraz qatışdıram, yəqin ki görürsünüz. Qatışdırdım və bunu yerinə qoyuram, yəni lazım deyirlər. Yerinə qoyuram gördüyünüz kimi. İndi isə dostlar, ikinci dondurmamı Bakılı qız dondurmasını açmaq istəyirəm. Gördüyünüz kimi dostlar, yani Bakılı qız dondurması həqiqətən də çox gözəl dad verir, çox sütlüdür. Baxın, indi isə bundan bir dəfə götürürəm. Gördüyünüz kimi dəzə götürürəm. Və dostlar, bunları qatışdıracağım indi hamısını. Bunu da qoyuruq yerinə.
esas biraz lazımdır. Üçüncü dondurmamız ise Eskimo dondurması, indi ise onu atacağım. Bunu ise bundan biraz koyacağım. Gördüğünüz gibi şimdi dostlar bundan da koydum. Bunun içine koyacağım. Hamza hamısı lazım değil dostlar. Bu koyup yine koydum kenara koydum. Böyle bir düşünüyor. Bunları koydum kenara. Dostlar Iceland dondurmasını atacağım. Gördüğünüz gibi şimdi. Buradan atacağım. Böyle buradan. Bu da buradan atacağım. Dondurma eriyip dostlar bakın gördüğünüz için. Yani dondurma eriyip diye belə de biraz dondurma götürürüm. Oydu, hamısı düşdü. Yani dostlar bunun hamısını da çıxıram etsin olmaz. Hamçın koyram olsa aldı. Ne ölüm. Neyse dostlar bunu da attık yine. Ne koyup kenara. Ondan sonra yolu çıka dondurmamız var. Onu atmak istedim. Buradan atarak. Biraz eriyib ama dostlar yaxşı vəziyyətdədir. Onunla biraz koyacağım bura. Böyle bir şey yapalım. Bunu da elədim dostlar. Bunu elədim. Gördüyünüz kimi. Bəsən. Bunu da qoyum. Bunun üstünə. Dostlar, yəni gördüyünüz kimi dostlar qatışdırdım dondurmaları. İndi isə dostlar baxın, hamısını qatışdırmışam və belə bir şəkil alıb. Yəqin ki, yaxşı görürsünüz. İndi isə bunları qatışdırıram. Bunu ise bunları kapıştıram ki öyle bir sınırı da. Bakın burada. Şikolatlıdır deyə dostlar eləsi var. Yəni Eskimo dondurması şikolatlı idi deyə onun şikolatlarını da əzirəm ki qatışdıram içinə. Thank you.
dostlar, yani gördüğünüz kimi dostlar, yeterincə qatışdırdım, baxın, maya halına da gətirdim. Gördüğünüz kimi, baxın, sudur ancaq. İndi isə dostlar, dadına baxacağım və sizə bu 5 dənə dondurmanın dadını göstereceğim. Yani qatışdıranda necə bir dad əmələ gəlir, bunu göstermek istəyirəm sizlərə. İndi isə dostlar, biraz da qatışdırım və indi isə dadına baxacağım. Osa sizə deyirəm indi bir dənə də dadalım, dəqiq sizə deyim hamısını. Dostlar, birincisi çox gözəl dad gəlir. İkincisi çox sütlüdür. İkincisi. Üçüncüsü dostlar, hani gördüyünüz bax bunun hamısını töktüm deyə biraz onun dadı çox gəlir dostlar. Bakılı qızın isə südü çox olduğundan südü daha çox gəlir. Amma hər dondurmanın dadını hiss eləmək olur. Yəni burada. Yəni gördüyünüz kimi dostlar, maya halına gətirmişəm. Həqiqətən də çox dadlıdır. Yesən adam doymaz. Dediyim kimi dostlar, südü çoxdur. Həqiqətən də çox dadlıdır dostlar. Dostlar, bu videonun da sonuna gəldik. Əgər videonu bəyəndinizsə bir like atın. Kanalıma abunə olmağı heç vaxt yaddan çıxartmayın. Yanındakı zınqrov düyməsinə baxın və yeni-yeni videolardan xəbərdar olun. Aşağıda olan gözəl komment bölməsində də şərh yazmağı unutmayın. Dediyim kimi bu qədərdir. Altda çıxan iki Instagram səhifəmi də takip eləməyi unutmayın. Və bu qədər dostlar. Gördüyünüz kimi Azərbaycanda bir ilk videosunu tanıtdım sizlərə. Həqiqətən də bu video yox idi. Dondurmaları qatışdırıb yemək. Dostlar, əgər olun, salamat qalın. Yeni-yeni videolarda görüşmək üzrə. Sağ olun.